Hər vaxtınız xeyir, Yurt televiziyasında Sərt Məntiq proqramı efirdədir. Bu dəfə millət vəkili Qənirə Paşayeva cəmiyyətdəki proseslərə baxışlarını açıqlayacaq. Qənirə xanım, xoş gördük. Sağ olun. Cəmiyyəti narahat eləyən bir sıra məqamlar, bir sıra məsələlər var ki, tək deputat kimi yox, həm də hər kəsin tanıdığı cəmiyyətin insanların içərisindən gəlmiş bir jurnalist kimi, bir ictimai xadim kimi sizin bəzi məqamlara fikirlərinizi bilmək istəyirəm. Xüsusilə Avropanın üzərində, Qərb təcrübəsinin üzərində Azərbaycanla bir müqayisə aparmağınızı istərdim. Nə baxımından? Biraz yarı zarafat ifadə eləsək, bir neçə ildir ki, mobil telefonlarda məşhur bir klip yayılıb. Yəqin siz də görmüşsünüz. Avropa Birliyi ilə Azərbaycanın müqayisəsi. Avropa Birliyində sivil hesab oluna biləcək nə varsa, onun hamısı tərsinə tətbiq olunur Azərbaycanda, yol hərəkəti qaydalarından tutmuş, restoran mədəniyyətinə qədər və s. Siz bu fərqləri, bu bənzərlikləri və bənzərsizlikləri nədə görürsünüz? Biz əslində Avropadan nə götürməliyik, nə götürürük və yaxud nə götürə bilmirik? Biz birincisi bunu diqqətə almalıyıq ki, biz yarı Avropalıyıq, yarı Asiyalıyıq, yarı qərbliyik, yarı şərqliyik. Və bu hər zaman bizim millətin xarakterində və dəyərlərində də özünü göstərib. Ona görə də əslində biz Azərbaycanın müstəqilliyini əldə etdikdən, yəni yenidən qazandıqdan, yenidən bərpa etdikdən sonra belə deyək, bu Avropa dəyərlərinə yaxınlaşırıq deməmiz doğru deyil. Biz bu dəyərlərə əvvəllər də yaxın olmuşduq. Sadəcə 70 il qapalı bir imperiyanın tərkibində yaşamışdıq, işğal altında yaşamışdıq. Amma sizin toxunduğunuz o məsələyə gəlincə, bilirsiniz, buna çox normal yanaşmaq lazım. Hətta əgər siz Avropa Birliyi ölkələri və Azərbaycanın müqayisəsini dediniz o kliplərdə hətta Avropa Birliyinə daxil olan ayrı-ayrı ölkələri də müqayisə edirlər. Məsələn, Almaniyada yolu necə keçirlər, yol hərəkəti necədir, İtaliyada necə keçirlər. Və italyanlar bundan heç zaman rəncidə olmurlar, çox narahat olmurlar. Hətta buna baxaraq deyirlər ki, doğrudan da biz düzəltməliyik. Və biz də buna belə yanaşmalıyıq. Təbii ki, bizim Avropadan götürəcəyimiz çox şey var. Amma mən sizə maraqlı bir şey deyim mi? Biz Avropadan götürəcəyimiz bir çox şeylər dediyimiz məsələlərin bir çoxu bizim 20-ci əsrin əvvəllərində böyük dahilərimizin əsərlərində əslində bizə tövsiyə olunub. Sadəcə biz onları götürməmişik. Böyük Axundovu, Böyük Cəlil Məmmədquluzadəni oxuduğunuz zaman onların bir çox məsələlərdə ki, bunları düzəltmək lazımdır, bunlar belə deyil, belə olmalıdır dediyimiz məsələləri ki, çox təəssüf ki, biz düzəltməmişik. Bəzən kimlərsə deyir ki, biz Avropaya inteqrasiya bizi özümüzdən belə deyil, uzaqlaşdıracaq, gözəl dəyərlərimizin məhv edəcək, nə bilim, biz Avropanın pis meyilləri gələcək bundan bizə. Əslə, belə deyil. Avropanın da yaxşı şeyləri var, mənfi məsələləri var. Biz Avropadan yaxşıları götürə bilərik, amma özümüzün müsbət olanlarımızı da saxlaya bilərik. Avropaya inteqrasiya o demək deyil ki, siz Avropadakı mənfiləri götürün, müsbətləri götürməyin, özünüzün də müsbətlərinizi itirin, mənfilər əlavə edin. Belə bir şey yoxdur ortada. Yəni, biz görürük, məsələn, Avropadan biz nəyi götürə bilərik? Qanun aliliyini. Qanunun aliliyi demokratik institutların inkişafı, hüququn üstünlüyü, olan qanunlara riayət məsələləri, bizim onlardan öyrənəcəyimiz çox şeylər var. Amma onların da bizdə dəyərləndirdikləri, hər şey onlarda daha yaxşıdır, bizdə pisdir. Belə yanaşma da doğru deyil. Məsələn, bizim Avropalı dostlarımız var ki, bizim elə dəyərlərimiz var ki, onlar çox ona qiymətləndirirlər. Məsələn, onlar deyir ki, sizin ailə dəyərləriniz, insanların ailə daxili münasibətləri, istilik, bir-birinizə dəstək olmaq, bir-birinizin belə deyək, harayına tez çatma və s. kimi çox maraqlı tapıntılar tapırlar bizdə. Və təbii ki, biz öz müsbətlərimizi qoruyaraq, müsbət ənənələrimizi, müsbət dəyərlərimizi yaxşıları da öyrənərək, tətbiq edərək və pis olanlardan da qurtularaq biz inkişafa nail ola bilərik. Qənirə xanım, biz nə isə götürməliyik və yaxud götürə bilərik məsələnin kifayət qədər
yumşaq və bir az da nəzəri tərəfidir. Amma biz nəyi götürürük? Reallığımız nədən ibarətdir? O məsələnin bir qədər sərt tərəfidir. Məsələn, tutaq ki, qanunun aliliyində. Elə qanunlarımız var ki, bizdə model qanunlardan götürülüb. Demək olar ki, olduğu kimi də yazılıb. Amma biz onu Avropada model olaraq istinad etdiyimiz qanunun tətbiq olunduğu şəkildə tətbiq eləyə bilirikmi? Biz o qanunlara Avropada riayət olunduğu kimi riayət eləyə bilirikmi? Lap hamımızın gündəlik yaşamından götürəndə Avropada insan hüquqları. Bizdə insan hüquqları anlayışı deyəndə nəyə görə zorakılıqlar qarşısında əzilən qadının səsindən çox öz cinsi orientasiyasına görə haqlarını tələb eləyən adamların səsi çıxır birinci. Amma o qadın yenə də əzilməyində qalır. Yenə də uşağın hüququ tapdalanır, yenə də uşağın əməyindən istifadə olunur və s. və s. reallıqlarımızı dəyərləndirməyinizi istəyirəm. Bilirsiniz, təbii ki, sizin dediyinizdə çox haqlı tərəflər var. Amma burada da müəyyən məsələlər bizim özümüzdən qaynaqlanan məsələdir. Biz məişət zorakılığının qarşısının alınması haqqında qanun layihəsini müzakirə edən zaman o müzakirələr çox ağırlı keçdi. Hətta bundan çox danışan insanlara qarşı müəyyən haqsız bir yanaşmalar da oldu. Məsələn, bunlar Avropa ənənələrini buraya gətirərək bizim ailə ənənələrimizi dağıtmaq istəyir və s. kimi haqsız bir ittihamlarla. Mənim hətta yadımdadır ki, mən o adamların birinə bir toplantının birində döndüm, dedim ki, sizin müdafiə edərək demək istədiyiniz hansı dəyərdir? Biz deyirik ki, qadını döyməzlər. Qadına qarşı şiddət olmamalıdır. Qadına əziyyət verilməməlidir. Bu əslində insanlıq dəyəridir. Bəli, bu bir insan haqqıdır. Amma biz bu arqumentləri səsləndirəndə ki, buna qarşı ciddi mübarizə aparmaq lazımdır. Siz bu arqumentlərin qarşısında əgər bizə bu fikri müdafiə edənlərə deyirsinizsə ki, bunlar Azərbaycan ailə ənənələrini dağıtmaq istəyirlər, bu Avropanın mənfi təsirləridir və s. O zaman belə çıxır ki, siz müdafiə edirsiniz qadına qarşı əziyyəti, qadının döyülməsini, qadına qarşı şiddəti müdafiə edirsiniz. Müdafiə etməniz bir tərəfə, siz hətta buna bizim ailə ənənəsi adını da verirsiniz. Buna bir dəyər, mentalitet adını da Amma verirsiniz. Amma nə şərqdə, nə müsəlmanlıqda, nə Azərbaycan dediyimiz bir məkanda, bizim ölkəmizdə qadına qarşı münasibət, qadına qarşı qadının hüququn haqqında düşünmək, onu kötəkləmək demək deyil. Əlbəttə, bizim dediyimiz də budur ki, bu çox qorxulu bir tendensiyadır. Bizim gözəl ailə ənənələrimiz var. Bizim qadına şiddət, qadının döyülməsi, incidilməsi bizim ənənə ola bilməz. Bizim buna bəraət qazandırma düşüncəsi belə. Bu çox qorxulu bir düşüncədir. Üstəlik kimlərsə buna bizim ailə ənənəsi, mentalitet kimi bir belə deyək, hansısa bir forma içərisində təqdim etmək istəyirsə, bu çox qorxulu bir şeydir, amma biz bunu da yaşadıq, biz bunu da gördük və əsas məsələ də ondan ibarətdir ki, biz onda vurğuluyurduq ki, siz mənfi stereotipləri ənənə, dəyər, mentalitet adı ilə cəmiyyətə təqdim etməməlisiniz. Bizim ailə ənənələrində keçmişimizdən bu yana qadına şiddətə bəraət yoxdur, qadının döyülməsinə, əzilməsinə bəraət yoxdur. Yoxdur mu bu hallar? Bu hallar var. Qadına şiddət də var, qadının döyülməsi də var, əzilməsi də var. Çünki nəyə görə bilirsiniz? Mütləq bir problem, bir çirkinlik, bir əcaiblik digər bir problemin əsasını qoyur. Məsələn, əgər ailədə qadının hüquqları pozulursa, qadın əzilirsə, düşünün, o ailədə bir uşaq böyüyür, kiçik yaşlarından. O gözünü açanda nə görür? O görür ki, evdə kim güclüdürsə, Bəli. Fiziki cəhətdən, iqtisadi cəhətdən, hər şey ilə ailədə kim güclüdürsə və o güclü güçsüzü əzə bilər, döyə bilər, şiddət uygulaya bilər və bu çox normal haldır. Bu psixologiya ilə böyüyən uşaq sabah gələcək vəzifələri tutacaq, cəmiyyətin müxtəlif yerlərində müəyyən postları tutacaq və bu düşüncə ilə, artıq şuraldı düşüncə ilə formalaşmış insan ki, əgər sənin gücün varsa, sən güçsüzü əzə bilərsən, güçsüzə təzyiq edə bilərsən, güçsüzə qarşı nə istəyirsən edə bilərsən, çünki evdə bunu görüb. O sabah artıq şuuraltı bunda belə bir psixologiya formalaşıb, o hansı vəzifədə olursa olsun cəmiyyətdə də bax o cür yanaşmanı sərgiləyəcək ki, güclüsənsə güçsüzə əzə bilərsən. Nəticədə də yarımçıq insan, yarımçıq ailə başçısı, yarımçıq vətəndaş, yarımçıq məmur formalaşır. Yəni artıq onun üçün insan haqqı,
Yəni ailədə axı görmürük ki, insanın haqqıdır və bu haqq tapdalanmamalıdır. Sabah o cəmiyyətdə də insanın haqqıdır, o tapdalanmadı. Bu model olmayacaq. Bir də bilirsiniz, bəzən belə bir yanlış təsəvvür də gətirirdilər. Əşi, siz indi bu qanunları qəbul edərək bu Avropanın zərərli güya adını zərərli qoyla təsirlərini gətirirsiniz. Ailənin işinə qarışmaq olmaz. Ailənin işi ailənin daxili problemidir. Ona heç kəs qarışa bilməz. Hər bir ailə kiçik cəmiyyətdir. Yox, belə bir şey yoxdur. O ailədə olan insanlar dövlətin vətəndaşlarıdır. Heç kəs heç kəsin ailədə mülkiyyəti deyil. Onlar hər ikisi nikaha girən şəxslər, ailə quran şəxslər dövlətin vətəndaşlarıdır. Və dövlət öz vətəndaşını ailədə də qorumalıdır. Onun haqqı pozulursa, ona qarşı əziyyət varsa, ona qarşı zorakılıq varsa, ona görə də biz buna bu cür yanaşmamalıyıq. Əksinə, yanaşmalıyıq ki, bu cür. Bax, buna qarşı mübarizə deməməliyik ki, bu Avropanın zərərli təsiridir. Xeyr, biz deməliyik ki, biz buna qarşı mübarizəni sərt apalmalıyıq. Niyə? Çünki ailə ənənələrimizi daha da möhkəmləndirmək üçün, yaxşı ailə ənənələrimizi, ailə institutumuzu daha da gücləndirmək üçün ki, bunlar bizim ailə institutlarımıza da zərər verir. O cür ailələr nə model ola bilər ki cəmiyyət üçün? Hansı örnək ola bilər ki, onlar daha pis görüntü yaratmırlar mı cəmiyyətdə? Təbii ki, yaradırlar. Təbii ki, biz bunun üzərinə getməliyik. Ona görə də təbii ki, biz bu bizdə də getdikcə daha da möhkəmlənməlidir ki, qanun hər şeydən üstündür. Vətəndaş o qanunun qəbul olunmasının belə deyək, öz həyatında hiss etməlidir. O hiss etməməlidir ki, bu qanun var, amma onun tətbiqində o qopuqluğu görməməlidir. Və təbii ki, biz qanunların üzərindəki nəzarət mexanizmlərini də mən düşünürəm ki, daha da sərtləşməlidir, daha da ciddiləşməlidir. Eyni zamanda bilirsiniz, Sadət xan, bir məsələ də var. Qanunların əhaliyə təbliğ olunması məsələsi. Əhalinin qəbul olunan qanunlar barədə daha geniş məlumat əldə etməsi məsələsi. Bəli. Bax, burada da ciddi problemlər var. Kifayət qədər vətəndaşlarımız var ki, onlar öz hüquqlarını da yaxşı bilmirlər. Üstəlik, qəbul olunan qanunları yaxşı bilmirlər. Məlumatlı olmurlar. Təbii ki, adlarını belə bilmirlər. Bəli, burada da mənə elə gəlir ki, daha çox bizim üzərimizə məsuliyyət düşür. Həm parlament olaraq qanunverici orqanın, həm dövlətin, xüsusilə bizi qədər də kütləvi informasiya vasitələrinin üzərinə böyük yük düşür. Məsələn, qanunların, qəbul olunan qanunların əhaliyə şərh olunması, çatdırılması, bu qanunlar onlara nə verəcək? Onlar bu qanunlar çərçivəsində öz haqlarını qorumaq üçün nələr etməlidir? Bax, bu insanlara bunun izah olunmasında mən açıq şəkildə deyirəm, bir lazımı səviyyədə iş görə bilmirik. Çox təəssüf ki, bizim kütləvi informasiya vasitələrimiz bu məsələyə diqqət ayırmır. Xüsusilə televiziya ekranlarımız ki, bugün show biznesin bu əcaibliyi tutduğu yerinə kimisə evləndirib, kimisə boşatma proqramları tutduğu ki, bu cəmiyyətə ancaq bax bizim ailə ənənələrimizi bunlar dağıdır bu cür məsələlər. Onun yerini bax bu qanunlarımızın izahı, maarifləndirmə proqramları daha çox tutsaydı, bəlkə daha da müsbət nəticələr əldə edə bilərdi ki, insanımız qanunlar barədə daha geniş məlumatlar olsun. Çünki insanlar bir çox hallarda bu qanunları da bilmədiyindən lazım səviyyədə hüququnu da qoruya bilmir. Amma bu məsələnin bir tərəfidir. Digər tərəfi bu qanunları həyata keçirən orqanlarında bəzən bir çox hallarda, bəzi qurumlarda məsuliyyətsizliyi, öz işlərini yaxşı icra etməməsi, bəzən subyektiv hallara yol verməsi də vətəndaşla müəyyən problemlər yaradır. Ona görə təbii ki, qanunların həyata keçirilməsi üzərində də mexanizmlər ciddiləşməlidir. Yəni, biz buna kompleks yanaşmalıyıq. Qənirə xanım, parlament rəhbərliyi inciməsin, amma sizin arqumentlərinizin qarşısında səsləndirəcəyim fikirlər var. Mən bunu səsləndirməsəm, mənim həmkarlarım məndən inciyər. Söhbət ondan gedir ki, bizim bu qanunları, onların hazırlanmasını, qəbulunu, müzakirəsini xalqa çatdırmağımız, izah eləməyimiz üçün bizə hara qədər imkan verilir, bizə nə qədər şərait yaradılır. Məsələn, qanunun əsas detalları çözülür komitə iclaslarında. Komitə iclaslarına 1-2 televiziya kanalı çağırırlar, 1-2 agentlik çağırırlar ya çağırılmaz. Soruşduğumuzda niyə çağırılmamışıq deyə haqqımızı istədiyimizdə komitənin rəhbəri bu cür istədi. Ancaq siyahı üzrə filan-filan kanallar, filan-filan agentliklər gəlsin dedi. Bu, bizə söylənən arqumentdir. Biz də istəyirik ki, bir qanunun içərisinə girə bilək ki, onu xalqa izah eləyə bilək. Amma girə bilmirik. Bilirsiniz, mən bu məsələdə yəqin ki, daha çox jurnalistlərin tərəfində olacağım. Təkcə keçmiş jurnalist olduğuma görə deyil, millət vəkili olaraq da bunun önəmini
anlaya bildiyim üçün. Jurnalistlər bizim arxamızca qaçmamalıdır. Əslində biz onları özümüz axtarmalıyıq. Çünki jurnalistlər bizimlə seçicilərimiz arasında, dövlət qurumları ilə əhali arasındakı önəmli bir bağdır. Yəni bizim düşüncələrimizi onlara çatdırmaq, onların nə düşündüklərini, bizim qəbul etdiyimiz qanunların, qərarların necə yerdə həyata keçdiyini, insanların nədən razı, nədən narazı olduğunu da bizə gətirib çatdıran məhz bu önəmli bir bağdır. Ona görə də biz daha çox işləməyə meyilli olmalıyıq. Mən şəxsən hesab edirəm ki, komitə iclasları da açıq olmalıdır. Bizim bütün müzakirələrimiz açıq olmalıdır. Təkcə parlament qanunverici orqanı da götürmürəm mən. Mən ümumiyyətlə dövlət qurumlarını götürürəm. Bizim nazirliklərimiz olsun, komitələrimiz olsun, dövlət qurumlarımız olsun. Onların mətbuat və media ilə münasibətləri daha da açılmalıdır, daha da sıx olmalıdır. Amma təəssüf ki, getdikcə bağlanmaqdadır. Bağlana-bağlana getməkdədir. Biz sizinlə informasiya sahəsində, televiziya informasiyasında çiyin-çiyinə çalışmışıq. Və bizə cəmiyyətdə mövqe qazandıran bizim informasiyaya əlimizin çatması olub. Biz informasiyanı əldə eləyə bilmişik, ötürə bilmişik və insanların güvənini qazanmışıq, insanların etimadını qazanmışıq. Bugün media ciddi şəkildə informasiyanı əldə eləyə bilməmək problemi yaşayır. Hətta bəzən şöbə müdürünün müavinini belə efirə çıxartmaqda böyük əziyyətlər çəkirik. Televiziyaların, xüsusilə elektron medianın, yəni tutaq ki, agentliklər, qəzetlər bir zənglə hansısa bir məlumatı bir əziyyətlə də olsa alırlar. Amma məhz elektron mediada, televiziyalarda, radiolarda çox böyük respondent problemi yaşanır. Ciddi proqramlar hazırlamaq üçün ciddi mənbələrə əlimiz çatmamağa başlayıb. Bu çox böyük bir problemdir. Mətbuat xidməti rəhbərləri ümumiyyətlə o şəxslər olmalıdırlar ki, onlar mətbuatın, medianın nə demək olduğunu və bu münasibətlərin nə üçün bu qədər vacib olduğunu anlaya bilsin. Çox və rəhbərinə anlada bilsin. Bəli, rəhbərini anlada bilsin. Mətbuat xidmətinin rəhbəri olan şəxs təmsil etdiyi nazirliyin maraqlarını qorumaqla yanaşı, qoruduğu qədər digər tərəfin hüquqlarına da hörmətlə yanaşmağı bacarmalıdır. Bu adam düşünməlidir ki, maraqları qorumaq məhdudiyyətlərlə olmur. Maraqları qorumaq daha çox işləmək, bəli, daha çox əziyyət çəkmək, işləmək lazımdır. Mən düşünürəm ki, hər bir dövlət qurumunun vəzifəsidir cəmiyyətə hesabat versin. Və bunu bir minnət şəklində etməməlidirlər. Mətbuat xidmətinin rəhbərinin vəzifəsi mühafizəçilik yox, kommunikatorluqdur. Bəli. Və bir də təbii ki, sözçülük. Baxmayaraq ki, bizdə yəni sözçü kimi çıxış eləmək, təmsilçi kimi çıxış eləmək. Bizdə hələ bu ənənə o qədər də oturuşmayıb. Xarici İşlər Nazirliyi uzun müddətdir bunu tətbiq eləyir, amma digər dövlət orqanları səviyyəsində hələ bir ənənə halını almayıb. Əslində almalıdır. Alsaydı bizim də problemlərimiz həllini tapardı. Əlbəttə. Bu çox vacib bir məsələdir. Amma çox təəssüf ki, mən bunu açıq şəkildə deyəcəm. Jurnalistikamızda da ciddi problemlər var. Biz indi daha çox mən də özümüz tərəfi tənqid etdim. Amma jurnalistika, mənim digər tərəfim olan jurnalistikada da çox ciddi problemlər var. Həm peşəkarların az olması problemi var. Jurnalistlər yetişib peşəkarlaşanda jurnalistikadan gedirlər. Bunun da müəyyən səbəbləri var ki, bu səbəblər ilə özbəkə bir verilişin mövzusu ola bilər ki, biz bunun üstündə düşünməliyik ki, peşəkar jurnalistlərimiz jurnalistikadan getməsinlər. Çünki qeyri-peşəkarlar çoxalanda o da öz zərərini çox ciddi şəkildə göstərir. Eyni zamanda mətbuat və mediamızın özü də bəzən çətin işin altına çiyin qoymaqdansa, əşi yoxdursa indi neyniyək? Gətirək dolduraq da efri şov bizneslə, əyləncə ilə və s. Əsas odur ki, doldururuq, göstəririk. Bu cür yanaşma olmamalıdır. Biz cəmiyyəti düşünməliyik. Cəmiyyəti düşünməliyik ki, bəs biz bir nəsil yetişdiririk bu televiziya ekranları qarşısında. Bir müddətdən sonra belə yetişdirdiyimiz cəmiyyət hansı bizə problemləri doğuracaq, hansı problemlər yaradacaq? Ona görə də hər kəs çiynini biraz daha çox irəli verməlidir ki, bu məsələlərdə daha çox nəticələri əldə edə bilək. Bunları çox ciddi şəkildə ortaya qoyub, müzakirə edib və həyata keçirməliyik. Yoxsa əgər düşünsək ki, bu nə vaxtsa öz-özünə düzələcək, öz-özünə heç nə düzəlmir. Bizdə bütün sahələrdəki mütləq çoxluq problemlərə baxanda hamısının kökü gedir təhsilə çıxır. Və çox təəssüf ki, 10 il, 15 ildir Azərbaycanda ən çox tənqid olunan sahə təhsil olsa da, ən az irəliləyiş bu sahədə əldə olunub. Və
bugünkü nəslin təhsili, səviyyəsi, intellekti baxımından etiraf eləyək ki, problemlər yaşayırıq. Bu bizim sabahımız deməkdir. Bilirsiniz, burada mən bir çox məsələlərə toxunmaq istəyirəm. Biz təhsildə problemlərdən qurtulmaq istəyiriksə, ilk öncə düşüncələrimizi dəyişəcəyik. Nə qədər ki, düşüncələrimizi dəyişmirik, burada ciddi problemlərimiz olacaq. Bax, Saadət xanım, siz mənə dünyada belə bir hansı milləti deyə bilərsiniz ki, evladının oxuması üçün deyil, oxumaması üçün pul verir? Yoxdur, o ancaq bizdədir. Bəzi analoq yəni, olmayan keyfiyyətlər ancaq bizdədir. Biz öz evlatlarımızın, yəni o pulu aparıb o müəllimə vermək ki, al mən sənə ayda, məsələn də, bu pulu verirəm, bu 200 manatı verirəm, bu 300 manatı verirəm, al bu fənni mənim evladıma yaxşı öyrət, qoy ondan qiymət alsın demək əvəzinə, onu mütləq rüşvət şəklində çox məmuniyyətlə verməyə razı olur ki, onun uşağı savadsız da olsa, belə deyək, o qiyməti alsın. Yəni, bizim özümüzdə də qüsurlar var. Ona görə də mən düşünürəm ki, təhsil məsələlərində də bizim yanaşmamız kompleks olmalıdır. Heç bir insan düşünməməlidir ki, ali təhsili aldı, qutardı. Tutaq ki, bir təri təhsil aldı, qutardı. Yaxşı, sonra, axı bu savadlı olmasa, bu yaxşı kadr olmasa, savadlı bir kadr olmasa, nə olacaq onun gələcəyi? Bax, bu istiqamətdə düşünməlidir və onun, o ailənin, o valideynlərin, sonra da o müəllimin kör etdiyi və cəmiyyətə savadsız şəkildə təqdim elədiyi o gənc gələcəkdə cəmiyyət üçün nə qədər problemlərin əsasını qoyacaq? Nə qədər? Bunu düşünməliyik. Valideyn olaraq da, müəllim olaraq da, hər kəs olaraq, əgər biz bu düşüncə dəyişikliyini qoymuruqsa ki, bizim mənfi rol oynayaraq yetişdirdiyimiz bu insan sonra bizim özümüzün bəlamıza çevirəcək. Pis yetişdirdiyimiz həkim sonra bizim özümüz bir gün o həkimin əlinin altında can verəcəyik. O pis yetişdirdiyimiz müəllim sonra bizim evlatlarımıza, nəvələrimizə dərs deyib yeni bir kör nəsil hazırlayacaq. Bax, o pis yetişdirdiyimiz inşaatçı normal evi tikməyəcək, sabah görəcəyik ki, uçdu, dağıldı, biz də qaldıq onun altında. Bilmirəm, o pis yetişdirdiyimiz digər ixtisas sahibi. Bu düşüncə cəmiyyətdə olmalıdır. Cəmiyyət özü özünə düşmən kəsilməməlidir. Məsələn, Türkiyədə bir çox ölkələrdə olsun, siz götürün, ən yüksək balla universitetlərə daxil olan kateqoriyanı götürsəz, burada həkimlər və müəllimlər gedir. Bəli. Bizdə müəllimlər ən aşağı Bəli. Balla o universitetə daxil olan kateqoriyadır. O bal orta məktəbi yaxşı oxumayan, orta bir nəticələrlə qurtaran uşaqların bal göstəriciləri hesablanır. Təəssüf orta məktəbi normal, yaxşı qiymətlə oxumayıb. Adi bir qiymətlərlə oxuyub bitirən adam, əgər müəllim kateqoriyasının dediyimiz içində daha çox bu kəsin üstünlüyü təşkil eləyəcəksə, sabah biz orada ciddi problemlə üzləşəcəyik. Ona görə artıq üzləşirik. Müəllimlər bizdə ən yüksək balla daxil olan kateqoriyaya girməlidir. Bizdə onsuz da müəllimlərə ciddi ehtiyacımız yoxdur. Bu günlər açıq deyə bizdə bir müəllimə düşən şagird sayısı təxminən Avropa və Amerika ölkələrindən 2 dəfə çoxdur. Yəni, bizdə onsuz da müəllim bolluğu da azlığı deyil. Biz indi keyfiyyəti üstünlük verməliyik. Kəmiyyət artıq bizə lazım deyil. Daha çox keyfiyyəti üstünlük verməliyik və ikinci, bu yaralı yerimiz hərbi ilə bağlıdır. Bizdə ən aşağı balla daxil olan kateqoriyanın içərisində hərbi məktəblərə daxil olurlar. Və hətta bəzən illər olmuşdu ki, o yerlər dolmamışdı, orada balları tamamilə aşağı salmışdı. Axı məktəbi normal oxumayan, normal ziyalı, normal təhsil almayan insanlar sabah bizim hərbi elitamızda təmsil olunduğu zaman biz ondan nə yarar görəcəyik ki? Bizim hərbimizdə bizim ən yaxşılarımız olmalıdır. Savadı ilə, təhsili ilə, amma dünyada ən ali və ən mürəkkəb təhsil məhz hərbi təhsil sayılır ki, ora yaxın düşmək mümkün deyil. Seçilmiş adamlar axoyurlar. Bilirsiniz, burada bu yanaşma da var, amma cəmiyyətin də yanaşması var. Çox təəssüf ki, hələ də bizdə hərbiyə baxış, vətənə baxış, bunlarda ciddi problemimiz var. Biz çox təəssüf ki, ziyalı ailələr, mən hamımızı nəzərdə tuturam, özümü də o kateqoriyaya aid edirəm. Çox təəssüf ki, ziyalı ailələr, cəmiyyətin elitası hesab olunan insanlar, ailələr evlatlarını hərbiyə vermək istəmir. O zaman hansı elitar hərbidən danışacağıq biz? Dünyada o hərb güclü olur ki, onun elitar hərbisi olur. Və biz öz evlatlarımızı, cəmiyyətin aydın insanları, ziyalı insanları, ən yaxşı evlatlarımızı biz verməliyik ki, sabah bizim hərbimiz də bir elitar
hərbi olsun. Dünyadakı o bütün zadəgan ailələrin kişi üzvlərinin hamısının ailə hərbi təhsili olur. Baxın, Türkiyə baxın, mən sizə məsələn İsrail'de deyim. İsrail'de hətta dövlət qulluğunda yüksəlmədə mən məsələn bunun Azərbaycanda tətbiq olunmasını çox istəyirəm. Bu çox önəmli məsələdir. İsrail'de kim ən ağır yerlərdə qulluq edirsə, sabah kariyera pilləsində o bir belə deyək, üstə gələrdən biridir ki, o göstəricilərdən biridir ki, o ölkəsindən ən ağır bölgələrində qulluq etməyə razı olub və gedib yaxşı səviyyədə də qulluq edib. O insanlar ki, o qulluqdan yayınıblar, ümumiyyətlə onlara kariyera pilləsində şey var, əngəl var. Əgər siz hərbidə lazım səviyyədə qulluq etmirsinizsə, o kariyera yüksəlişində də sizə belə deyək, çox isti yanaşmırlar. Yəni, bunun özü də çox önəmli bir məsələdir. Və mən hesab edirəm ki, bax, o Türkiyədə baxdığımız elitar ordu, İsraildə və bir çox yerlərdə görürük bu elitar ordunu, onun yetişməsi üçün elita orduya gəlməlidir, hərbiyə gəlməlidir. Bəli. Elitanın evlatları gəlməlidir, orada olmalıdır. Daha savadlı, daha ağıllı, daha dünya baxışlı, açıq baxışlı insanlarımız, uşaqlarımız, gənclərimiz gəlməlidir. Amma çox aşağı ballarla belə deyək, hərbiyə əgər ali biz kadr, hərbi kadrı o ballı uşaqlarla yetişdirəcəksə, burada da bizim problemlərimiz olacaq. Yəni, demək ki, mən açıq şəkildə deyim, bir adamın, iki adamın dəyişməsi də təhsildə heç nəyi dəyişməyəcək. Ciddi şeyləri dəyişməyəcək. Bu dəyişim üçün kompleks olaraq bizim baxışımız, yanaşmalarımız dəyişməlidir. Bəli, konseptual dəyişikliklər olmalıdır. Qənirə xanım, cəmiyyət təhsili körülüyüb, təhsil cəmiyyəti körülüyüb, bu artıq olur günahkar axtarmaq məsələsi. Amma bu bağın arasında bir korrupsiya anlayışı da var. Müxtəlif sahələrin və birbaşa insanların gündəlik həyatı ilə bağlı olan sahələrin, gündəlik yaşamı ilə bağlı olan sahələrin korrupsiyalaşması anlayışı da var cəmiyyətin bu yerə gəlib çıxmağında. Siz necə düşünürsünüz? Artıq yarım ildən çoxdur ki, Azərbaycanda bütün səviyyələrdə korrupsiya ilə mübarizə elan olunub, amma nədənsə elan olunandan insanlardan istənilən rüşvətin məbləğləri artıb, başqa bir şey dəyişməyib. Yox, mən belə deməlisim. Bu mübarizə, bu çox önəmli idi ki, bu mübarizə başladıldı. Amma bəzi sahələr, bəzi yerlər var ki, görürsən ki, bunun müsbət təsirləri də hiss olunur. Amma təbii ki, problemlər bu istiqamətdə hələ də davam edən problemlər var. Hələ də bu ağırlı bir... Bir bum başladı və elə başladığı kimi də qaldı. Bunu saxlamamalıyıq. Söhbət ondan gedir ki, o proses dayanmamalıdır. O proses sürətlə daha da davam etməlidir. Və biz hamımız qəbul ediriksə, bu cəmiyyətimizin ən ağırlı, ən bəlalı problemlərindən biridirsə, biz o bəlanın üstünə getməliyik. Biz o bəla ilə ciddi şəkildə mübarizəni aparmalıyıq. Və bu mübarizədə də cəzalandırma metodu daha da sürətli işləməlidir. Bilirsiniz, mən açıq şəkildə deyirəm, cəzalandırma daha çox olmadıqda, cəzalandırmaz çox sərt olmadıqda mən ümumiyyətlə bir prosesin lazım effektlər vermədiyi qənaətindəyəm. Çünki niyə? Birinin cəzalandırılması başqalarına dərs olur. Bəli. Bu mənada. Yəni cəzalanma tərzi də gərək. Bəli. Dərs olacaq bir səviyyədə Bəli. Olsun. Yəni o cəzalandırma əgər biri, ikisi, üçü, beşi cəmiyyət görürsə ki, hər kəs görürsə ki, bax bu hallara yol verənlər kimliyindən asılı olmayaraq onlar sərt şəkildə cəzasını alırlar, o başqalarına da dərs olur. Və onlar artıq özlərini belə deyək, toparlamağa başlayırlar ki, bu hallara yol verməsinlər. Və bu cəzalandırmanı da hətta cəmiyyətə də göstərmək lazımdır ki, bax, bu kimi hallara yol verilən, bu korrupsiya hallarına, bu rüşvət hallarına yol verilən bu adamlar, bax, bu cəzanı aldılar. Və o cəzalar da yüngül olmamalıdır, cərimələrlə olmamalıdır. Mən hesab edirəm ki, ilk etapda, mənim düşüncəm ilk etapda korrupsiya qarşı mübarizədə sərt addımların atılması üçün o cəzalandırma mexanizmləri də sərt olmalıdır. Yəni, insanlar bu məsələdə nə qədər, belə deyək, bunun çox ciddi bir məsələ olduğunu anlamalıdırlar. Buna yol verməməyi anlamalıdırlar. Bir də görürsünüz ki, dövlət məsələn, ünvanlı sosial yardımı kimə verir? O insanların ki, yaşam tərzi çox ağırdır. Bəli. Dövlət ona öz yardım əlini uzadır ki,
sənə mən bu vəsaiti verirəm öz həyatını qurmaq üçün. Bu vəziyyətdə yaşayan kateqoriya insanın özünün sənədlərini düzəltmək ki, dövlətin ona verdiyi yardımı almaq üçün ya icra qurumlarından sənəd almaq və ya o nazirliyin yerdəki nümayəndələrindən ki, bu ünvanlı sosial yardımı alır, onlara belə deyək, rüşvət verərək, hansısa onlardan pul tələb olunaraq bunun verilməsi bu hansı əxlaqa sığır? Hər şey qoyaq bir tərəfə. Qanunun pozulmasını... Gözü görməyən adama əlillik kateqoriyası vermək üçün pul tələb olunması hansı əxlaqa sığır? Mənəvi məsələlər deyəndə bunu gətirirdim. Bax, qanunu da qoyaq, qanunu bir, hər şey bir tərəfə qoyaq. Bu hansı əxlaq məsələlərinə tutur ki, uyğundur ki, cəmiyyətin ən zəif təbəqəsinə dövlət yardım verir ki, get yaşa, minimal olaraq dolan uşaqlarına çörək al, heç olmasa minimal bir yemək alıb yaşama imkanı olsun. O insandan o pulu vermək müqabilində və ya o pulu almaq üçün onun sənədləri əldə eləməsi müqabilində pul istənilirsə, rüşvət alınırsa və yaxud da ki, ona sənin bir illik pulunun biz düzəldərik, 8 ay sənin, 4 ay mənim, 7 ay sənin, 5 ay mənim deyə dövlətin puluna şərik çıxma düşüncəsi olan adamlar varsa, o adamlar çox ciddi şəkildə cəzalandırılmalıdır. Təkcə ona görə yox ki, onlar qanunu pozurlar, həm də ona görə ki, onlar cəmiyyətdə çox böyük əxlaqsızlıq örnəyi qoyurlar. Və yaxud sizin dediyiniz kimi, bu adam sağlamlığını itirib və bu sağlamlığını itirdiyinə görə dövlətin buna verdiyi müavinəti almalıdır ki, iynəsini alsın, dərmanını alsın. Ona onun verilməsi müqabilində kimsə ondan pul alırsa, rüşvət alırsa, bilirsiniz, bu ciddi mənəvi məsələdir. Biz buna təkcə qanun predmeti kimi baxmamalıyıq. Biz buna cəmiyyətdə ciddi əxlaq və mənəvi problemlər kimi baxmalıyıq və yaxud da məktəbdə müəllim olsun. Əgər bir şagirddən rüşvət istəyirsə, bu da çox ciddi əxlaq məsələsidir, bu da çox ciddi bir mənəvi məsələdir. Mən razıyam ki, doğrudur, əmək haqları daha da artırılmalıdır. Xüsusilə müəllimlərin əmək haqlarında, həkimlərin əmək haqlarında artım getməlidir. Amma bu bir kompleks şəkildə digər tərəf olmalıdır. Ona görə mən şəxsən bu məsələdə bir mənalı bu tərəfdarlarındanam ki, və bu məsələni də deyirəm ki, bu başlanan proses ki, cənab prezident sağ olsun ki, bu prosesə start verdi, korrupsiya qarşı mübarizə ilə bağlı işlərin sürətlənməsi. Bu proses çox sürətlənməlidir. Sərt getməlidir və cəmiyyətə onun nəticələri göstərilməlidir. Əgər biz bu prosesi aparmasaq, ciddi şəkildə aparmasaq, bu cəmiyyətimizdə təbii ki, problemlərin də və o problemlərdən narazı insanların da artmasına səbəb verə bilər. Seçiciləriniz məmur süründürməkçiliyi və rüşvət faktları ilə bağlı sizin üstünüzə şikayətə gələndə nə edirsiniz? Ki, mən seçicilərimin maraqlarını ciddi şəkildə müdafiə edəcəyimə bu məsələdə söz vermişəm. Düzdür, bəzən bununla bağlı üz-üzə gəldiyimiz insanlar olur, ziddiyyətimizin yarandığı insanlar olur. Bunu da açıq şəkildə, heç qorxmadan, çəkinmədən deyirəm. Amma bu sona qədər gedirik və çox şükür ki, mən sizə açıq şəkildə deyim, əgər siz bunu bir millət vəkili bunu ciddi şəkildə lazımi instansiyalar qarşısında qaldıra bilirsə, müsbət nəticələrini əldə edə bilir. Mən şəxsən bir çox proseslərdə, mən %100 deməyim, amma əksəriyyət proseslərdə o seçicilərimizin haqlarını müdafiə eləməyə nail olmuşuq. Müəyyən qurumların rəhbərləri vəzifədən uzaqlaşdırılıb da, müəyyən qurumların rəhbərləri ciddi şəkildə cəzalandırılıb da, vəzifəsindən uzaqlaşdırılıb da. Siz bilirsiniz ki, Tovuzda Tsekin sədrim bu yaxınlarda, o da məhz bu problemlərin güdazına, özlərinin məsuliyyətsizliyindən, özlərinin etdiklərinin nəticələrini biçirlər. Mən hər halda çalışıram, əlimdən gəldiyi qədər və mən deyim ki, dövlət qurumlarının heç biri eşitmir, biz nəticə əldə eləmirik, bu açıqcası yalan olar. Bir çox dövlət qurumları var ki, biz onlarla çox səmərəli əməkdaşlıq da eləyirik, nəticələr alırıq, bəzən onlar öz təmsilçilərinin haqsız olduqlarını da qəbul edirlər, onların, yenə deyirəm, uzaqlaşdırılmasına da nail oluruq işlərindən və cəzalandırılmasına da nail ola bilirik. Bəzi qurumlar var ki, orada istənilən belə deyək, nəticəni əldə eləmək çox çətin olur. Amma əksəriyyətən, şəxsən mən özümdən ancaq danışa bilərəm ki, müsbət nəticələr aldığımız halların sayı
daha çoxdur nəinki mənfi nəticələr aldığımız salların. Təşəkkür edirəm fikirlərinizə görə. Bir daha xatırladıram ki, bu Millət Vəkili Qənirə Paşayevanın məntiqi idi.